Tabii ki bayramdan sonra birçok insanların en esas nafete de mevzulardan biri de tabii ki bayram günlerinde özümüze icazə verdiğimiz artık qidalanmanın, sert qidalanmanın nəticəsində əldə olunan artık kilolardan necə xilas olur ve tabii ki sağlam şekilde ki bir sıra mədə bağırsaq traktından əmələ gələn simptomlar, dispepsiya ilanəklər de bizim nafətidir. Bunun için tabii ki necə ki bu məsələlərin, bu problemi əmələ gətirən səbəb var, o səbəbi aradan götürmək, o səbəblə mübarizə aparmaq ve bunun nəticəsi olarak tabii ki bu problem aradan kalkacak. Bu nədir? Tabii ki biz eğer qidalanma səhvi etmək nəticəsində problemler yaranırsa, demek ki bu səhvi düzeltmeliyiz. Çox borcan büyük qida qəbul etmək, ümumiyyətlə qidalar qatışdıraraq yemək ki bu zaman şürmə bakteriyaları çox olur ve tabii ki bunun nəticəsində orqanizmdə köp metiyalizm əlamətləri baş verir ki bayramdan sonra müraciət edənlərin ən çox şikayətləri ilə məhz budur. O qədər qatışıq qida qəbul edirlər ki sanki bayramda özümüzü ödülləndirmək üçün sadəcə yemiş yemiş, yəni çox yemişik. O yüzden de bu fəsad var. Ona göre de ne edirik? Pauza veririk. Organizma istirahat veririk. Bunun için mesela bu dönemde artık bir 10 gün ərzində bir müddətdə özümüzə icazə veririk çox az qida qəbul etməyə. Bir dəfə qidalanmaqla kifayətlənə bilən insanlar üçün bu nə gözəldir? Yox, bunu etmənlər üçün o zaman 2 dəfə qidalansınlar səhər və axşam. Qidaların arasında minimum 5 saat vaxt olmalıdır, məsafə belə bir interval olmalıdır ki, bu zaman biz sanki intervalla aclıq, orucluq diyeti deyil, aralı diyet deyə bir mərhələni də önə gətirmiş olurum ki, bu zamanda bunu doğru şəkildə etmək lazımdır. Buna görə də tək ki, nə yiyəcəyimiz də önəmlidir. Biri var, necə yiyirik, mən necələn söylədim ki, ortada bir saat fasilə olsun. Bir də nə yiyəcəyimiz, nə yiyəcəyimiz tək ki, səhv qıda həmişə səhvdir. Səhv qidanı qəbul edib de ondan möcüzə gözləmək və bunun üzərindən hansısa sehli bir içki içəcəm, bir çay içəcəm, arıqladan çay içəcəm, ümumiyyətlə bu dəhşətli bir məsələdir. Bu yoxdur, bu mifdir. Çünki mən ümumiyyətlə neçə ildir bir həkim olaraq arıqlama çayları ilə mübarizə aparmaq üçün özüm də belə bir müalicəvi çay istehsalı bıraktım, yani böyle bir brand bıraktım ki Detox Elza adına bir çay. Orada belə mən bunu müəllif olarak, bir həkim olarak arıqladan çay demirəm buna. Çünki bu çayı içerik sadəcə müalicə oluna bilər. Müalicəvi otlar bu məmləkətin həmişə bu torbağın yetişdirdiyi müalicəvi otlar olub. Sadəcə qara çaydan uzaq duraq, yaşıl çaydan uzaq duraq, bu cür bitki çayları içmək üçün nə gözəl. Tamam, əlçatan olsun bu çayları içək. Təbii ki, dolayısıyla metabolizmamıza təsir etdiyi üçün və biz qidalanmada etdiyimiz səhvləri yığışdırdığımız üçün arıqlamada nəticəsi olacaq. Amma dediyim kimi yenə də doğru detoks çayları. Çünki burada da çox ciddi şəkildə saxtakarlıq var. Sadəcə bir biznes maraqlardır. İnsanlar bu addan, sadəcə bu arıqlama sözündən istifadə edərək bütün yalanları insanlara satırlar ki, insanlar bundan ehtiyatlı olsunlar. Və artıq məmləkətimizin insanına o qədər güvənirəm ki, çox ağıllıdırlar. Dediklərimiz həmən əksini tapır ki, artıq hər kəs orqanizmə hörmət edir və özü-öz orqanizmə loğmanıdır. O yüzden de bu bədən nəyi istəyirsə onu az porsiyada verərək və bədənimizin səsinə qulaq asaraq müraciət edəcəyik. Qara çayları azaldım dediyimiz istiqamətdə bitki çaylarına müraciət etmək lazımdırsa, hə, bu çayları için doğru detoks çayı təbii ki. Yəni tərkibə baxmaq lazımdır da. Doğru toxumlardan, doğru bitkilərdən, müalicə bitkilərdən ibarətdirsə olar. Və niyə dedim qara çaydan uzaqlaşmaq? Çünki biz bizim məmləkət təbii ki ət yeyən bir millətdir. Bu qədər ət istehlak etdiyimiz təqdirdə yenə də anemiyadan əziyyət çəkir. Yəni dəmir azlığından, qan azlığından ki, ət yeyərək biz nəyi almaq istəyirik? Təbii ki dəmiri. Dəmiri ən çox ötürən bitki qaynağından çox, daha çox heyvani mənşəli məhsullardan alınır. O yüzden de biz bu qədər yeməyə rağmen bunu itirdiyimizin bir səbəbini tapaq. Niyə görə biz dəmir itirirdik? Çünki həmin üzərindən biz qara çay içirdik. Qara çay ciddi şəkildə dəmiri qovur. Çünki tanin, qara çayın tərkibindəki tanin maddəsi dəmir elementini qovacaq bir maddədir. Buna görə də bunu azaltmaq üçün gün ərzində bir stəkan qara çay içmək bizə yetər ki, bu da günün birinci yarısında tonslanma effekti vermək üçün. O yüzden de bu kimi ən klassik səhvlərdən biz uzaqlaşmağı bacarsaq, inandırım sizi çox ciddi şəkildə addım atmış, irəliləyiş etmiş oluruq.